Cəbhə xəttində təxribatı öyrətmək ermənilərin əsas siyasi üslubuna çevrilib. Ekspertlər ötən gün cəbhənin Goranboy rayonu istiqamətində Ermənistan silahlı qüvvələrinin diversiya kəşfiyyat qrupunun təxribat cəhdini belə şərh edirlər. Bildirirlər ki, bu növbəti diversiya, sabotaj və terror cəhdidir. Cari ilin iyulunda Azərbaycan Ermənistan dövlət sərhəddinin Tovuz rayonu istiqamətində Ermənistanın həyata keçirdiyi təxribatın davamıdır. Təxribatın Rusiyanın Müdafiə naziri Sergey Şayqunun Bakıya səfəri ərəfəsində törədilməsi təsadüfi deyil. Bununla Ermənistan Azərbaycanı işğalçı tərəf kimi göstərmə məqsədi güdür. Bu Şoyqunun Azərbaycana gəlməsi ərəfəsində çox yaxşı bir bəhanədir. Azərbaycanı bir işğalçı dövlət kimi qələmə versinlər. Azərbaycanın deməli dinci yolla məsələni həll etmək istəməməsi məsələsi. Amma başa düşmürlər, qanmırlar ki, axı biz artıq siyasətimizi elə aparmışıq ki, dünya, beynəlxalq təşkilatlar və o cümlədən onların müttəfiqi Rusiya çox yaxşı başa düşür kimin torpaqları işğal altındadır. Ekspertlər deyirlər ki, erməni tərəfin bu cür addımlara davam etməsi cəzasızlığın nəticəsidir. Münaqişənin tənzimləməsi ilə məşğul olan beynəlxalq təşkilatların işğalçını adı ilə çağırmaması rəsmi Yerevanı bu cür təxribatları davam etdirməyə cəsarətləndirir. Amma Ermənistan bu təxribatlara Azərbaycandan layiqli cavab alır və hər dəfə bu cəhdlər nəticəsiz qalır. Tovuz hadisələri də göstərdi ki, Azərbaycan ordusu bu təxribatların öhdəsindən layiqincə gəlməyə qadirdir. Onlar başa düşürlər ki, hər dəfə, hər an onlar çox layiqli bir cavab alacaqlar və Tovuz hadisələri onu təsdiqlədi. Görünür, bu Tovuz hadisələrindən sonra onlar o qədər deməli gözlənilməz bir cavab aldılar ki, indiyənə qədər onu yaddan çıxara bilmirlər. Cavabı aydındır, bəllidir və bundan sonra da bütün təxribatların qabağı alınacaq. Politoloq Elxan Ələskərov hesab edir ki, Azərbaycan Silahlı Qüvvələri ayıq-sayıqlığını, peşəkarlığını növbəti dəfə nümayiş etdirərək diversiya cəhdinin qarşısını alıb və qrupun komandiri əsir götürülüb. Ermənistan tərəfindən yaralananlar və ölənlərin olduğu barədə məlumatlar var. Ermənistan mediasında əsgər ölümləri barədə verilən məlumatlar məsələnin mahiyyətini gizlətmək cəhdidir. Həmin hərbiçilər diversiya cəhdi zamanı ölüblər. Goranboy istiqamətdə erməni diversantının zərərləşdirilməsi Azərbaycan ordusunun nə dərəcədə ayıq-sayıq olduğundan xəbər verir. Çünki Tavuz hadisələrindən sonra ilk dəfədir ki, Ermənistan Müdafiə Nazirliyi belə bir fəallıq göstərmək istəmişdir və diversiya qrupunun bir hissəsi zərərləşdirilib. Biz isə zabiti, çox güman diversiya qrupunun rəhbəri, komandiri tutulub. Ekspertlər deyir ki, erməni diversiya qrupunun komandirinin əsir götürülməsindən sonra çox güman Ermənistan bu şəxsi tamamilə başqa cür təqdim etməyə çalışacaq. Amma əsas istiqamətlər üzrə araşdırmalar göstərir ki, hərbi baxımdan bu çox əhəmiyyətlidir. Ələ keçirilən şəxs Ermənistan ordusunun kəşfiyyat qrupları, xarici muzluların iştirakı, Suriyadan, Livandan köçürülən şəxslər barədə ətraflı məlumatlar verə bilər. Xatırladaq ki, avqustun 23-də cəbhənin Goranboy rayonu istiqamətində Ermənistan silahlı qüvvələrinin diversiya kəşfiyyat qrupu təxribata cəhd göstərib. Azərbaycan ordusunun bölmələrinin qəti tədbirləri nəticəsində düşmən itki verərək geri çəkilməyə məcbur edilib. Döyüş zamanı erməni diversiya qrupunun komandiri ilkin dindirməyə görə baş leytenant Qurgin Albiryan əsir götürülüb. Azərbaycan Müdafiə Nazirliyi bəyan edib ki, cəbhədə vəziyyətin gənginləşdirilməsinə görə bütün məsuliyyət bilavasitə Ermənistanın hərbi siyasi rəhbərliyinin üzərinə düşür.